Bizim dərin inanımız budur ki, əgər mən də daxil olmaqla bu gün ölkənin bir çox tanınmış ictimai siyasi xadimləri də işgəncəyə məruz qalıbsa, biz indi elə iş qurmalıyıq ki, digər şəxslər heç olmasa buna məruz qalmasınlar. İşgəncəni, bu anti-insani davranışı durdurmaq lazımdır. Bunun üçün nə lazımdır? Bunun üçün nə lazım? Bu necə durdurulacaq? Birinci növbədə Azərbaycan xalqının bir mənalı qınağı. Kimsə işgəncəni və işgəncə verənləri müdafiə eləməyə cəsarət eləməsin. Kimsə bu cəsarətə düşməsin. Azərbaycan xalqının qınağından qorxsun. Azərbaycan xalqı kimsəyə bu güzəşti geçməsin. Hər hansı bəhanə ilə işgəncə verənlərə yarınmaq, onların bu hərəkətlərinə haqq qazandırmaq, bir mənalı şəkildə bu qınağı işgəncə göstərişi verənlər və onun alətləri hiss eləməlidir. İctimai qınaq, artıq sosial şəbəkələrdə bu mexanizm işə düşüb, daha da güclənməlidir. İşgəncənin heç bir vinti, aləti qınaqdan kənarda qalmamalıdır. Bundan ötürü mən bütün sosial şəbəkə fəallarına müraciət edirəm. O cümlədən polisə olan qeyrətli vətəndaşlara müraciət edirəm. Siz o bildiyiniz məlumatları bir yolunu tapıb ictimaiyyətə çatdırın. Həmin o aqressiv işgəncə verən insanlar xalqa tanıdılsın. Onlar bu qınağı görsünlər üzərlərində. Dursunlar, dayansınlar. Mən həmin o aqressiv insanların ailə üzvlərinə müraciət edirəm. Durdurun övladınızı, qardaşınızı, həyat yoldaşınızı, atanızı. Əgər bu şəkildə sizə çörək qazanırsa, deyin ki, bizə bu şəkildə çörək qazanman lazım deyil. Biz utanırıq sizin əməllərinizə görə. Bunu açıq deyin. Mən ailə üzvlərinə müraciət edirəm. Ona görə də birinci növbədə əlbəttə ki, ölkə daxili qınaq öz işini görməlidir. Amma təkcə bu yox. Beynəlxalq sanksiyalar gəlməlidir. Biz çox ciddi bir iş başlatmışıq artıq. Azərbaycan vətəndaş cəmiyyəti sağ olsun bu məsələdə bir mənalı mövqe qoyub ortalığa. Bütün beynəlxalq təşkilatlara müraciətlər olunur. Bu işgəncəyə rəhbərlik eləyən şəxslər nəhayət sanksiyaya məruz qalmalıdırlar. Onların adları Magnitski qanunu ilə bağlı sanksiyalar siyasına düşməlidir. Avropa Birliyinin sanksiyalarının hədəfi olmalıdır. Bu adamların əməlləri rəsmiləşməlidir. Bəlkə də bir gün hansısa bir beynəlxalq tribunalın qarşısına dayanmaq olacaqlar həmin bu işgəncə qərarını verənlər. İndidən bunların hamısı bu məlumatlar toplanmalıdır. Və həm ölkə daxili mexanizmlər işləməlidir, həm beynəlxalq mexanizmlər işləməlidir. Beynəlxalq mexanizmlərində işləməsi üçün hər kəsə buradan müraciət edirəm. Kimin imkanı varsa, beynəlxalq media ilə bağlı, beynəlxalq hüquq müdafiə təşkilatları ilə bağlı, öz ölkəsində olan parlamentarilərlə, kimin əlaqəsi varsa, bu işgəncəni durdurmaq üçün, işgəncə verənlərin sanksiyalara məruz qalması üçün əlindən gələni əsirgəməsin. Bizim mədəni, sivil millətlər ailəsində mövqeyimizi möhkəmləndirməyimizin yolundan keçir. Biz işgəncəni bütövlükdə məhv eləməliyik. Kökünü qazımalıyıq Azərbaycanda. Bəli, biz işgəncəyə məruz qalmışıq. Amma mən sizə əmin eləyirəm ki, biz bu məsələyə dövlət təfəkkürü ilə yanaşacağıq. Azərbaycanda yeni xalq hakimiyyəti qurulanda heç bir revanş və bizə işgəncə verənlərə də o işgəncəni dadızdırmaq istəyi olmayacaq. Biz hüquqi dövlət quracaq. Hər kəsin işgəncədən və anti-insani davranışdan azad yaşamaq haqqına hörmət qoyulacaq. İnsanların hansısa bir suçu varsa bu qanunla cəzalandırılmalıdır. Bundan ötürü cinayət məcəlləsi var, inzibati məcəllə var və digər qanunvericilik var. İnsanlara işgəncə vermək bu orta əsr təfəkkürüdür. Biz o təfəkkürü qazmalıyıq, qınamalıyıq. Hamılıqla nifrətimizi ifadə eləməliyik. Onu verənlər də, verdirənlər də utanıb xəcalət çəkməlidir. Ölünməməlidir. O əli qolu bağlı rəqibini döydürüb, onun videosuna baxıb qürurlanmamalıdır. Utanmalıdır, xəcalət çəkməlidir. Biz o mühiti yaratmalıyıq biz. Hamılıqla, bircə, yaradacağımız bu ictimai rəy öz təsirini göstərəcək. Mən inanıram ki, öz təsirini göstərəcək. Artıq sosial şəbəkələrdə bu işgəncə
elementlərində iştirak etmiş şəxslərə qarşı olan ictimai qınaq öz işini görür. Onların yaxınları narahat olur. Onları istəyən insanlar narahat olur. Biz nə deyirik sizə? Onların bir çox tanınmış idmançılar olub. Onlar Azərbaycan bayrağını qaldıranda biz hamımız ürəkdən sevinmişik. Onlarla fəxr eləmişik. Niyə bu cür insanlar millətinə qarşı qoyulur? Hətta bu gündə özüm o ağır işgəncələr üzərində hiss eləyəndən sonra da mən o işgəncənin alətləri, icraçılarına yox, o işgəncə sistemini qoruyub saxlayanlara nifrət eləyirəm. Niyə Azərbaycanlılar bir-birinə qarşı düşmən edilməlidir? Niyə Azərbaycanlılar bir-birinə qarşı belə agressiv formada təbliğ olunmalıdır? Biri o birini düşmən görməlidir. Mən şəxsən heç bir Azərbaycanlını düşmən görmürəm. Hətta korrupsiyonerini də, hətta həmin o agressivini də düşmən görmürəm. Deyirəm ki, qanun qarşısında cinayətin sübut olarsa, cavabını verərsən. Amma bu orta əsr təfəkküründən qurtulmaq lazımdır. Və bu orta əsr təfəkküründən qurtulmanın yolu başqalarının, Tofiq Yaqublunun, İbrahim İbrahimlinin, Əli Kərimlinin və digərlərinin yaşadığını yaşamamasının yolu meydanlarda çox olmaqdan, sosial şəbəkələrdə həmin bu işgəncə alətlərini hamılıqla qınamaqdan, bu işgəncə mexanizminə yaltaqlanmağa, yarınmağa kreativ üsullar tapıb bu gündə müxalifət partiya sədrlərinin başının yarıldığı günlərdə belə utanmadan ölkədə islahatların getməsini təbliğ eləyənlərə təpki verməkdən keçir. Hansı islahat imiş o? 500 nəfərdən artıq insanı kobudluqla, zorakılıqla bir mitingə görə həbs eləməymiş mi islahat? Rəqib siyasi blokun Milli Şura Koordinasiya Mərkəzinin 300 bini bir mitingdə ölümcül işgəncəyə məruz qoymaqdır mı islahat? O hansı islahatdır ki, onun içində humanizm yoxdur? Onun içində siyasi islahatın sesi yoxdur? Onun içində seçki islahatına yer yoxdur? Məhkəmə islahatına yer yoxdur? Nəymiş o islahat? Niyə xalqın başını qatırlar? Və hələ də özünü cəmiyyətdə önəmli hesab eləyən müəyyən sayda adamlar qalıb. Mənim gözümə göründü bu adamlar. Hələlik bir-bir üzərlərinə getmirəm. Amma sizə eşitdirirəm. Hələ də cəmiyyətdən özünə hörmət tələb eləyən, özünü tanınmış ictimai siyasi xadim, ziyalı hesab eləyən bir çox adamlar tələsiblər bu islahat şovusundan istifadə eləyib hökumətə yarınmağa. Onların hamısına ictimai təpki olmalıdır. Çox aydın şəkildə xalq hamıdan tələb eləməlidir, tərəfini müəyyənləşdir. Xalqın yanındasanmı, yoxsa xalqa zülm eləyənlərinmi? Haqqını tələb eləyənlərinmi yanındasan? Yoxsa xalqın haqqını əlindən zorla, dəyənəklə, təpiklə, işgəncə ilə alanların burada artıq gizlənməyə yer olmamalıdır. Əgər kimlərsə ev üçün, pul üçün, maşın üçün, mandat üçün, maddiyyat üçün, vəzifə üçün bu işgəncə sisteminə xidmət edirsə, zəhmət çəkib cəmiyyətdən hörmət ummasınlar. Belələri hörmətə layiq deyil. Özünə hörmət edən hər bir ziyalı, ictimai xadim, vətəndaş cəmiyyəti fəalı millətinin yanında olmalıdır. Haqqı deməlidir. Hətta deyə bilmirsən, da haqqı deməməlidir. Heç olmasa, kim bu haqqı deyə bilmirsə, onu başa düşə bilərik. Çətinlik var, cəsarət tələb eləyir. Heç olmasa, nə haqqın vəkilliyini eləməsin. Heç olmasa, repressiyalara don geyindirməsin. Heç olmasa, bu dünyanın ən korrupsiyoner, ən repressiv rejiminə islahatçı donu geyindirməsin, maskası geyindirməsin. Ayıb da axı. Azərbaycan xalqı şahid da axı. Ona görə də hesab edirəm ki, əziz həmvətənlər, əsas sizin iradənizdir. Əgər sizin hamılıqla kollektiv iradəniz meydanlarda olacaqsa, sosial şəbəkələrdə olacaqsa, siz ən yaxşı ictimai nəzarətçilərsiz. Xalqın nəzarəti ən güclü ictimai nəzarətdir. Elə müxalifət üçün də, iqtidar üçün də, vətəndaş cəmiyyəti üçün də, özünü ziyalı hesab eləyənlər üçün də ictimai nəzarət hamı üçün olmalıdır. Siz bizim hər addımımıza nəzarət etməlisiniz. Biz hansı gün
dediyimiz kimi olmayanda sizin tepkinizi hiss eləməliyik. Biz hansı gün müxtəlif məqsədlərlə şərə xidmət eləmək üçün addım atanda siz qırmızı kart göstərməlisiniz hər birimizə. Kim əgər nəfsinin qulu olacaqsa, kim bu yolu sona qədər getməyib, hansısa maddiyyat üçün, nələrisə əldə etmək üçün xalqın maraqlarını bazara çıxaracaqsa, sizin tərəfinizdən xəbərdarlıq edilməli və sonra da qırmızı kartla siyasət meydanından çıxarılmalıdır. Güclü millət belə deməlidir və bizim başqa çarəmiz yoxdur. Biz azad olmaq istəyiriksə güclü millət olmalıyıq və inanıram ki, olacaq inşallah.